Parisdəki Louvre Muzeyində rəssam Leonardo da Vinci'nin məşhur Gioconda əsərinə izləyici tərəfindən tort atılıb. Muzey işçiləri güllə keçirməyən şüşə ilə qorunan tablonu dərhal təmizləməyə başlayıblar. Əsəri zədələmək istəyən şəxsin kimliyi məlum olub. O, gənc ekoloq fəaldır. Məqsəd isə dünyanın diqqətini bu şəkildə ekoloji problemlərə çəkməkdir. Onun fikrincə, bunda rəssamların da üzərinə məsuliyyət düşür. Onlar öz əsərlərində insan övladının təbiəti məhvə sürüklədiyini təsvir etməlidirlər. Muzeydən bildirilir ki, bu məşhur əsərə qarşı ilk hücum deyil. 2009-cu ildə də turist tərəfindən tabloya stəkan atılıb.